xəstəliklərdən xəbərdar olub vaxtında müalicə etdirmək işin bir tərəfidir. Digər tərəfi isə mütəxəssisi doğru düzgün seçməkdir. Və bu işdə sağlam yaşamağın yaradıcı heyəti sizə kömək eləyəcək. Həftə içi 5 gün sağlam yaşamağı izləməyi unutmayın. Avrasiya Hospitalının təşkilatı dəstəyi ilə həftə içi 5 gün sağlam yaşamaq Xədicə Sənan qızının təqdimatında saat 12:30-da İctimai kanalda. Salam, hər vaxtınız xeyir olsun. Avrasiya Hospitalının təşkilatı dəstəyi ilə sağlam yaşamaq proqramına baxırsınız, dəyərli izləyicilərimiz. Xoş gəldiniz proqramımıza. Bugün də bir saat bərabərliyimiz davam olunacaq. Bugün də möhtəşəm bir proqram hazırlamışıq. Odur ki, bizi diqqətli izləyin. Əslində, dünən anons etmişdim. Və bir daha nəzərimizə çatdırım ki, siz Avrasiya Hospitalının təşkilatı dəstəyi ilə proqramımıza baxırsınız. Sağlam yaşamağa Avrasiya Hospitalının təşkilatı dəstəyi ilə baxırsınız. Belə, dəyərli izləyicilərimiz, biz artıq başladıq. Unutmursunuz ki, proqramımız canlı yayımlanır. Suallarınız olarsa bizə zəng edə bilərsiniz. Biz bugün nələrdən danışacaq, proqramın qonağı kim olacaq bilmək istəyirsinizsə, anonslarımızı qaçırmayın. Bu dəfə proqramda yayılmış bir çox ginekoloji xəstəliklərdən bəhs olunacaq. Onların müasir üsulla diaqnostika və müalicə üsulları, lazer üsulu ilə ginekoloji xəstəliklərin müalicəsi, bütün bunlar haqqında Avrasiya Hospitalından dəvətli mama ginekoloq Naza Qurbanova danışacaq. Avrasiya Hospitalının təşkilatı dəstəyi ilə həftə içi 5 gün sağlam yaşamaq Xədicə Sənan qızının təqdimatında saat 12:30-da İctimai kanalda. Əziz xanımlar, odur ki, biz bugün öz problemlərimizi çözməyə çalışacaq. Çox dəyərli bir qonağım var, çox özəl bir qonağım var. Sizin əsl mənasında peşəkar, öz sahəsində uğurlu bir, dəyərli bir həkimimiz. Birazdan artıq onu burada qarşılayacağım. Amma dəvət etməzdən əvvəl gəl, onunla bir yaxından tanış olaq. Naza Qurbanova, həkim, ginekoloq. 1998-2004-cü illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. 2004-2008-ci illərdə Rusiyanın Sankt-Peterburq şəhərindəki MAPO Akademiyasında ordinatora keçib. 2004-2005-ci illərdə Sankt-Peterburqda 9 saylı qadın məsləhətxanasında, 2005-2006-cı illərdə Sinigirova adına 6 saylı doğum evində, 2006-2008-ci illərdə Yelizaveta adına 3 saylı şəhər klinikası xəstəxanasında mama ginekoloq kimi çalışıb. Müxtəlif illərdə ölkəmizdəki bir sıra özəl klinikalarda mama ginekoloq vəzifəsində fəaliyyət göstərib. Ölkədən kənarda keçirilən bir sıra təlimlərin iştirakçısı olub. Hal-hazırda Avrasiya Hospitalda mama ginekoloq vəzifəsində çalışır. Bugün çox rahatlıqla proqramı aparacağım, çünki bu xanımın o qədə peşəkarlığına əminəm ki, əziz xanımlar, bugünkü proqramımızı qaçırmayın, diqqətlə izləyin. Nazlı xanım, gəlin, xoş gəlmişsiniz. Yeni ildə ilk görüşmüşsünüz sizlə. Bəli, xoş gəldiniz. Sağ olun. Çox məmnun hissi duydum həqiqətən də, eşidəndə ki, bugün proqramımızın qonağı olacaqsınız. Dəyərli izləyicilərimiz, nəzərinizə çatdırım ki, əlaqə nömrəmiz 012-404-1179-dur. Ginekologiya ilə bağlı olan suallarınız varsa, Nazlı xanımı soruşa bilərsiniz təbii ki. Və bugün Nazlı xanım əli boş gəlməyib. Belə biraz verilişdən əvvəl biraz söhbət etdik. Təbii ki, işi həddindən artıq çoxdur, amma bütün bunlara baxmayaraq belə bir jest etdi. Hər ayın sonuncu şənbə günü, dəyərli xanımlar, sizin üçün konsultasiya ödənişsiz olacaq və kolposkopiya müayinələrinə 50%-lıq endirim olacaq. Buna görə də mən xanımlarımızın adına sizə çox-çox təşəkkürümü bildirmək istəyirəm. Sağ olun, bizim borcumuzdur təbii ki. Yəni, hazırda yəni, ginekoloji bir çox xəstəliklər doğrudan çox aktuallaşır və təəssüflər ki, xanımlar maddi durumu baxımından rahatçılıqla bundan keçə bilmirlər və sosial şəbəkələrdə də çox sayılı müraciətləri oldu. Ona görə biz klinikada da rəhbərlik olaraq da belə bir qərara gəldik ki, ayda bir dəfə
xanımlarımıza yəni ödənişsiz bu xidməti göstərək. Təbii ki, ginekoloqun konsultasiyası hər ayın qeyd elədiyiniz kimi sonuncu şənbə günləri tam ödənişsiz, yəni bura müayinə, müalicə daxildir. Vaginal ultrasəs müayinəsi və kolposkopik müayinələr isə 50% endirimdən yəni keçə bilərlər. Ay, gözəl. Dəyərli xanımlar, bugün diqqətli olun, çox önəmli məsələlər ətrafında danışacağıq və Nazlı xanım hər zaman ələ düşmür, bunu da söyləyim. Böyük bir məmnuniyyətlə də onu söyləyəcəm ki, özüm də onu seçmişəm, çünki həqiqətən də peşəkarlığına əminəm. Peşəkarlığından əlavə də həqiqətən də həkim olmaqla bərabər çox böyük bir ürəyi olan bir xanımdır və çox gözəl bir qadındır həqiqətən. Çox sağ olun ki, Nazlı xanım, bugün gəldiniz və başlayaq. Alt genital sistemi xəstəlikləri hansılardır? Aha. Ümumiyyətcə, yəni ginekoloji biz orqan biraz sadə dildə desək, yəni genital sistem orqanları götürdükdə, yəni bunu iki yerə ayırsaq, üst hissədə uşaqlıq artımları, yəni borular və yumurtalıqlar nəzərdə tutulur. Alt genital sistemi orqanlarına isə uşaqlıq boynu, uşaqlıq yolu və xarici cinsiyyət üzvü nəzərdə tutulur. Biz, yəni, fürsət olduqda, yəni, xanımlarımızla bir kontakt yarada bildikdə, əsasən alt genital sistemi xəstəliklərindən danışmağa daha çox üstünlük veririk. Nədən? Çünki, məsəl üçün, uşaqlıqda bir miyoma və yaxud da polip olarsa və yaxud da yumurtalıqlarda bir kista olarsa, təbii ki, daha çox xanımlar bizdə ginekoloqun müayinəsindən daha çox üstünlük verirlər ultrasəs müayinəyə. Yəni, hər il screening regulyar, yəni rutin olaraq ginekoloq müayinəsindən keçməsələr belə, yəni bəzən özləri heç bir şikayət olmadan belə ultrasəs müayinəsindən keçirlər və bu qeyd elədiyimiz uşaqlıqda, yumurtalıqda olan xəstəlikləri təbii ki, ultrasəs müayinəsində əksəriyyətini asanlıqla aşkarlamaq olur. Amma çox təəssüflər olsun ki, daha aktual hazırda, nəinki Azərbaycanda, ümumi dünyada daha aktual olan ginekoloji orqanları içərisində bir xəstəliklər, mövzular var ki, bunlar ultrasəs müayinəsində təyin eləmək qeyri-mümkündür və yaxud da ki, adi ginekoloji müayinə ilə təyin eləmək qeyri-mümkündür. Bunun üçün mütləq olaraq screening müayinə metodları lazımdır və bu baxımından da biz istədik ki, bu mövzuya toxunaq. Alt genital sistemi dedikdə, yəni bura aiddir uşaqlıq boynu, uşaqlıq yolu və xarici cinsiyyət üzvü. Qadınların daha çox yumurtalıqlar və uşaqlıq, yəni onları narahat etdiyindən burada bir xəstəlik olar, kistada, miyomada, məsəl üçün, qorxuları olur. Yəni, bundan daha ciddi problemlər əslində alt genital sistemdir. Məsələn, uşaqlıq boynunda yenə də eroziya ən çox, yəni bu diaqnoz xəstələr xanımlar arasında yəni tanınır. Ancaq uşaqlıq boynun eroziyasından başqa, uşaqlıq boynunda digər xəstəliklər, displaziyalar, xərçəng yönü xəstəliklər, uşaqlıq yolunda, məsəl üçün, düşünə bilərlər, uşaqlıq yolunda xarici cinsiyyət üzvündə nə xəstəlik ola bilər? Yəni, uşaqlıq yolunda bir infeksiyaya bağlı bir iltihabi proses olar, amma əslində belə deyil. Həqiqətən, yəni, bu orqanların bəzi xəstəlikləri var ki, bir qrup, bunlar yetərincə ciddi nəzarət tələb eləyən və nəzarət dedikdə, yəni, ildə bir dəfə rutin müayinə tələb eləyən bir xəstəliklərdir. Biz uşaqlıq boynunda, məsəl üçün, bu alt genital sistemi xəstəliklərini biz qrupa ayırsaq, yəni hamımızın bildiyimiz kimi, yəni bir infeksiya mənşəli iltihabi proseslərdir. Bunu təbii ki, ya bir klinika olur, şikayəti olur, qaşıma, ifrazat, ginekoloqa müraciət edir, laborator analizlərlə təyin olub, müalicə olunur. Digər ikinci qrup fon xəstəliklər, burada məsəl üçün, eroziya, polip, kistalar, bunlar da xoş xəstəli bir proseslərdir. Bunlar da təbii ki, adi gözlə müayinə zamanı təyin eləmək olur. Ancaq əsas, yəni diqqət vaxtımızda çox deyil, yəni o baxımdan əsas mən vurğulamaq istəyirəm alt genital sistemi xərçəng yönü xəstəliklərini. Yəni üçüncü qrup xərçəng yönü xəstəliklərdir. Dördüncü qrup təbii ki, bədxasəli xəstəliklər. Bunlarla biz məşğul olmuruq. Daha ixtisaslaşmış mərkəzlər var ki, onlar məşğul olurlar. Yəni, belə deyək, mən əvvəllər də bir-iki dəfə olub verilişlərdə bunu qeyd eləmişəm. Bir daha vurğulamaq istəyərdim ki, nəyə görə bu orqan aktualdır, bu xəstəliklər? Çünki ümumi dünyada qadın reproduktiv sistemində uşaqlıq boynu xərçəngi süd vəzindən sonra dəfələrcə, yəni bunu qeyd eləmişik ki, ikinci yerdə durur, rast gəlmə tezliyinə görə. Amma dünyada qadın ölümünə səbəb olaraq birinci yerdə durur. Və
bu təbii ki ciddi bir göstəricidir. Ancaq digər tərəfdən də yəni bizə xoş olan tərəfi nədir? Bu uşaqlıq boynu xərçəngi birdən birə yaranan bir xərçəng bir xəstəlik deyil. Mütləq olaraq bundan öncəki etaplar var. Yəni ki xərçəng günü etaplar var. Yüngül, orta, ağır dərəcəli. Öncə mütləq bu etaplar olmalıdır ki uşaqlıq boynunda bir bədxassəli proses əmələ gəlsin. Təbii ki xanımlarımızın düzgün əgər məlumatı olarsa, düzgün rutin müayinələri vaxtında keçərlərsə bu xəstəlik artıq xərçəng yönü etaplarda təyin olunur və bunlar 100% müalicə olunan bir xəstəliklərdir. Bəzən qadınlar tez-tez müraciət edirlər, uşaqlıq boynunda analiz verirlər, atipik hüceyrələr çıxır. Və bu həmən qorxuya düşüb bəzən çox təəssüflər olsun ki cavan yaşlı xanımlar buna görə tamamilə bütün ginekoloji orqanları götürürlər. Amma bu təbii ki çox böyük bir qüsurdur. Çünki bu xərçəng yönü vəziyyət bu xərçəng demək deyil. Bu atipik hüceyrələr yəni bu xərçəng hüceyrələrlə bunları qarışdırmamaq lazımdır. Bunların da yüngül dərəcə, orta dərəcə, ağır dərəcə hər birinin nəzarət və yaxud da ki özünə uyğun müalicə üsulları var. Bunları yaxşı olar ki, düzgün bir şəkildə ginekoloqlarla konsultasiya eləyib, müalicə üsullarını da vaxtında düzgün seçələr. Əsas olan burada nədir? Yəni, bu yəni bir ginekoloji müayinə, bir laborator analizdə infeksiyaların müayinəsi və yaxud da ki, ultrasəs müayinəsində bir şey yoxdursa, yəni bununla kifayətlənməməlidirlər. Mütləq olaraq, uşaqlıq boynu, uşaqlıq yolu, xarici cinsiyyət üzvü üçün lazım olan düzgün rutin müayinələr aparmalıdırlar. Onlar hansılardır? Yəni, bunlar rutin müayinə dedikdə, yəni ümumi dünyada ilkin olaraq, məsəl üçün, başlanıldı papsimar, yəni sitoloji müayinə. Uşaqlıq boyundan bir yaxma götürülür. Morfoloqlar tərəfindən yəni dəyərləndirir. Hər hansı bir atipik hüceyrələr varsa və yaxud da ki, digər bədxassəli xəstəliyə uyğun hüceyrələr varsa aşkarlanır. Yəni, birinci rutin müayinə, aparılan müayinə 21 yaşdan sonra cinsi həyatı olan xanımlar ildə bir dəfə təbii ki, papsimar yəni sitoloji müayinəni aparmalıdırlar. Yəni, istoloji müayinə ilə yanaşı olaraq HPV DNA testi. Mütləq olaraq ildə bir dəfə bunun da yoxlanılması məqsədə uyğundur. Digər müayinə isə kolposkopik müayinədir. Bəzən, məsəl üçün, Amerikada, Avropanın bir çox ölkələrində bu müayinəyə çox böyük üstünlük verilirdi. Ancaq bizdə son illər bu da sevindirici bir haldır ki, həqiqətən kolposkopiya üzrə artıq mütəxəssislərimiz də kifayət qədər deyərdim ki, var və bu vaxtında bu xəstəlikləri təyin edə bilirlər. Məsəl üçün, bu çox zaman sitoloji müayinə, pap test müayinəsi verdikdən sonra, əgər nəticə cavab yaxşı gələrsə, bununla bəzən həkimlər və yaxud da xəstələr rahatlanırlar, digər müayinə üsuluna, screening müayinələrə getmirlər. Amma bu da doğru deyil. Çünki pap test müayinəsinin informativliyi 60%-dir. Məsəl üçün, uşaqlıq boynunda bədxassəli iki cür, yəni ki, bədxassəli xəstəliyi var. Bunlardan, yəni çoxqatlı yastı hüceyrəli bədxassəli xəstəlikdə təbii ki, pap test informativdir. Amma adenokarsinoma üçün sitoloji müayinə o qədər də informativ bir müayinə üsulu hesab olunmur. Digər tərəfdən, yəni buna görə tək bu müayinə ilə kifayətlənmək düzgün deyil. Digər tərəfdən, sitoloji müayinənin götürülməsindən çox şey asılıdır. Yəni, informativliyi nəyə görə 60%-dir? 40% hallarda yəni, yanlış cavablar ola bilər. Çünki mütləq sitoloji müayinəyə getməmişdən öncə 2 gün müddətində vaginal duş, heç bir şamlardan istifadə etməmək, cinsi pəhriz bunlara riayət etməlidirlər. Əgər aktiv bir iltihabi prosesi varsa, mütləq bu müalicə olunub, sonra bu analizi verməlidirlər. Çünki iltihabi proses zamanı da uşaqlıq boyundakı hüceyrələrdə dəyişiklik gedir. Yalançı olaraq hüceyrə yüngül dərəcəli atipik görüntüdə olur və bunu da displaziyanın səhv salıb narahatçılıqlarına səbəb olurlar. Bu baxımdan iltihabi proses müalicə olunduqdan sonra vermək daha uyğundur. Və papsimar analizi 30 yaşa qədər qeyd elədiyimiz kimi
İldə bir dəfə verilməsi rutin olaraq məsləhətdir. 30 yaşdan sonra isə əgər negativ çıxmışsa öncəki 3 dəfə analizin nəticələri artıq 2-3 il aralıqla da bu analizi verə bilərlər 65 yaşa qədər. Aha. Əgər 65 yaşdan sonra qadın cinsəl aktiv həyatı varsa, təbii ki, yəni 65 yaşdan sonra da bu analizi verməlidir. Ancaq kolposkopik müayinəni, yəni ən çox pap test müayinəsi qəbul olunub, yəni rutin müayinəyə salınıb. Kolposkopik müayinə bayaq qeyd elədiyimiz kimi bizdə ən yaxın, məsəl üçün, bizim ən çox güvəndiyimiz Türkiyədir. Tibbinə, yəni güvəndiyimiz. Orada belə, yəni kolposkopik müayinəni həkimlər, ginekoloqlar o qədər ciddiyə almamışdılar. Hı-hı. Ancaq xüsusi göstərişlər nəticəsində göndərilmişdi. Çünki onların da, yəni əsas üstünlük verdiyi pap test müayinəsi olmuşdu. Baxmayaraq ki, kolposkopik müayinə ilkin olaraq Almaniyada, yəni bu müayinə kəşf olundu bu aparat 1925-ci ildən artıq bu dünyada aparılan bir müayinə üsuludur. Amma Türkiyədə belə tibbi çox inkişaf eləmiş olsa belə son 5 ildir artıq onlar bunu qəbul edib və artıq kolposkopiya dərnəyi yaradıblar. Və 2 dəfə, yəni baxmayaraq ki, tibbi çox qabaqdadır. Bir çox şeylərdə çoxdan bu dərnəklər hər ixtisas üzrə yaradılıb. Amma bu kolposkopiya dərnəyi isə artıq 5 il onlar yaradılıb və bu il ikinci, yəni daha doğrusu 2017-ci ilin sonunda ikinci konfransları onların da oldu. Yəni bizə də qismət oldu orada iştirak eləmək və onların öz yəni ki, həkimləri, hocaları belə vurğulayırdı ki, uşaqlıq boynunda hər hansı bir lezyon, yəni xərçəngönü bir proses varsa artıq kolposkopik müayinə pap test müayinədən önə keçməlidir. Yəni bunun nəzarəti mütləq kolposkopiyanın, yəni yaxşı bir kolposkopistin, mütəxəssisin tərəfindən bu izlənilməlidir. Yəni bu baxımından təbii ki, biz kolposkopiya apardıqda, yəni bu ağrılı bir müayinə üsulu deyil. 15 dəqiqə, 10-15 dəqiqə bir vaxt tələb eləyən bir müayinə üsuludur. Adi kresloda güzgüm taxıldıqdan sonra uşaqlıq boyundan müxtəlif dərman maddələrinə sınaq qoyulur və mikroskop altında incələnir. Patoloji sahələri biz artıq toxmanın həmin dərman maddələrinə qarşı reaksiyasına uyğun olaraq biz təyin edə bilirik. Digər üstünlüyü nədir kolposkopiyanın? Yəni tək uşaqlıq boynu patologiyasını təyin eləmək deyil, həm də biopsiya götürəcək isə biz həmin biopsiya sahəsinin məqsəd yönlü təyinindən ibarətdir. Üçüncü məqsədimiz isə bu müayinəni aparmaqda müalicə üsulunu düzgün seçmək. Yəni, burada konservativ və yaxud da ki, cərrahi müalicə üsulu aparılmalıdır. Və nəhayət sonunda təbii ki, biz pap-smear kolposkopik müayinədən sonra 100% bir diaqnoz qoymuruq. 100% diaqnoz qoymaq üçün mütləq olaraq həmin patoloji sahədən biopsiya götürürük və patogistoloji müayinəyə göndəririk. Bunun nəticəsində dəqiq biz cavab aldıqdan sonra artıq müalicə üsulumuzu da düzgün seçə bilirik. Nə qədər gözəl izah etdiniz. Əslində, sizin sayənizdə mən də bu kolposkopik müayinənin üstünlükləri haqqında mən sizdən bütün məlumatı aldım. Dəyərli xanımlar, diqqətlə izləyin bugünkü proqramımızı. Çox dəyərli bir həkimimiz bizimlə bərabərdir. Təbii ki, Abrasiya Hospitalda çalışır, cərrah, mama, ginekoloq olaraq. Çox gözəl bir xanımdır. Hər bir kəsə özəlliklə yanaşan bir insandır, onu əminliklə söyləyə bilərəm. Çünki artıq özüm onu seçdim və həqiqətən işinə də bələdəm. Və əziz xanımlar, hər ayın sonuncu şənbə günü, dəyərli Nazı xanım sizə belə bir jest eləyir, qəbulu ödənişsiz olacaq konsultasiya üçün və kolposkopiya müayinəsinə də 50% endirim olacaq. Bax, bunu tez-tez söyləyəcəm ki, hər kəs yararlana bilsin. Eyni ilə vaginal ultrasəs müayinəsinə də yenə 50% endirim olunacaq. Bundan da daha gözəl nə ola bilər biz xanımlarımız üçün? Yeri gəlmişkən suallarınız olarsa 012-404-1179-də əlaqə nömrəmiz. Biz madam ki, kolposkopik belə deyək də, müayinədən üstünlüklərindən danışdıq. Eyni zamanda xarici cinsiyyət üzvü xəstəliklərinin kolposkopik müayinəsi belə deyək də, nə zaman aparılmalıdır? Ümumiyyətcə, yəni uşaqlıq boyunda qeyd elədiyimiz kimi də, bunun skrininq müayinəsinə biz kolposkopik müayinəni artıq salıb daxil edib, yəni bu müayinəni aparırıq. Digər tərəfdən xarici cinsiyyət üzvündən öncə mən uşaqlıq yolunu qeyd eləmək istəyərdim. Ümumiyyətcə, bir kolposkopik müayinə aparılırsa uşaqlıq boynunda, mütləq olaraq bunun davamı olaraq uşaqlıq yoluna və xarici cinsiyyət üzvü perianal nahiyə də baxmaq lazımdır. Xüsusilə, xəstə əgər papillomavirus infeksiyası keçirmişdirsə, mütləq olaraq uşaqlıq boynu, uşaqlıq yolu, xarici cinsiyyət üzvü ardıcıl olaraq kolposkop vasitəsilə izlənməlidir.
Uşaqlıq, öncə uşaqlıq yolunu qeyd edim. Yəni, uşaqlıq yolunun kolposkopiyasını nə zaman aparılır? Xüsusilə, yəni bu aparılmalıdır davamı olaraq, amma xüsusi diqqət kəsb eləyən tərəflər hansılardır? Bəzən uşaqlıq boyunu uşaqlıqla birlikdə çıxarıldıqdan sonra, yəni orqanlar, qadınlar düşünür ki, artıq bunlarda bir xəstəlik yarana bilməz. Çünki bunların yəni orqanları tamamilə götürülür. Doğru. Amma belə deyil. Xüsusilə də papillomavirus infeksiyası keçirmiş bir xəstədirsə və ya uşaqlıq boyunda hər hansı bir atipik proses neoplaziya olmuşdursa, mütləq olaraq uşaqlıq yolu izlənməlidir. Yəni, uşaqlıq boyunu ilə birlikdə uşaqlıq çıxarıldıqdan sonra, əgər pap test analizi götürüldükdə bir atipik hüceyrə çıxarsa, mütləq uşaqlıq yolu kolposkopik müayinə olunmalıdır. Digər tərəfdən, əgər uşaqlıq boyununda hər hansı bir xəstəlik olmuşdursa, yəni displaziya olmuşdur və müalicə alıb, artıq tamamilə sağalıb. Ancaq təkrar histoloji müayinə verirlər bilmək üçün, baxırlar ki, yəni burada atipik hüceyrə yenə çıxır. Bu zaman ancaq uşaqlıq boynunda yəni bir problem yoxdur. Biopsiya götürülür və yaxud da kolposkopik müayinə olunur, ancaq histoloji müayinədə çıxır. Bu zaman mütləq olaraq uşaqlıq yolunun kolposkopik müayinəsini aparmaq lazımdır. Çünki patoloji olacaq proses həmin nahiyədə ola bilər. Digər tərəfdən, əgər cinsi əlaqə zamanı, yəni səbəbsiz bir ağrılar olursa, bu da uşaqlıq yolunun kolposkopik müayinəsinə göstərişdir. Ola bilər hər hansı bir yəni ki, patoloji proses olsun. Və yaxud da ki, bəzən biz tez-tez son vaxtlar rastlaşırıq, uşaqlıq yolundan axıntılar, müalicəyə tabi olmayan, xəstəyə diskomfort hissi yaşadan axıntılar olur, infeksiyaları negativ olur, müalicə alır, antibakterial müalicələr dəfələrcə alır, amma effekt vermir. Bu zaman da mütləq olaraq uşaqlıq yolunun kolposkopik müayinəsini aparmaq lazımdır. Çünki ola bilər ki, uşaqlıq yolunun yəni xərçəng yönü bir prosesi, displastik bir prosesi olsun. Bu hallarda da mütləq uşaqlıq yolunun kolposkopiyasını aparmaq lazımdır. Xarici cinsiyyət üzvünə gəldikdə isə ümumiyyətcə qadınlar birinci növbədə nə etməlidir? Gün ərzində təbii ki, dəfələrcə yunurlar bu fizioloji yəni prosesə uyğun olaraq. Mütləq olaraq birinci onların edəcəyi şey quru saxlamaqdır. Yəni, nəm qalmamalıdır. Hər dəfə yunduqdan sonra xarici cinsiyyət üzvü mütləq tamamilə qurudulmalıdır. Bəli. İkinci edəcəkləri özlərinin evdə ən vacib olan şey, ayda bir dəfə güzgü ilə mütləq olaraq xarici cinsiyyət üzvü müayinə olunmalıdır. Əgər xarici cinsiyyət üzvündə hər hansı bir rəng dəyişikliyi, fərqi yoxdur, istər qırmızımtıl, ya qəhvəyi, ya qara rəngdə bir rəng dəyişikliyi varsa, mütləq olaraq həkimlərinə müraciət etməlidirlər. Çünki xarici cinsiyyət üzvündə yaranan bir çox xəstəliklər var ki, xərçəng yönü xəstəliklər, hansı ki xarici cinsiyyət üzvü xərçənginə nəticələnə bilər. Bunlar da ilkin olaraq özlərini, yəni heç bir klinika ilə narahatçılıqla büruzə verməyə bilər və yaxud da ki, qaşınma, göynəmə hissindən, rəng dəyişikliyindən büruzə verə bilər. Bu baxımından güzgü ilə mütləq olaraq hər bir qadın, necə ki, ayda bir dəfə süd vəzi müayinə eləməlidir palpasiya, elə də güzgü ilə xarici cinsiyyət üzvünə baxmalıdır. İstənilən rəng dəyişikliyi onları narahat etməlidir və onlar mütləq olaraq həkimlərinə müraciət etməlidirlər. Bir çox xəstəliklər, məsəl üçün, biz rast gəlirik ki, xarici cinsiyyət üzvündə qaşınmalar, yəni sual verdiniz ki, nə zaman yəni bu müayinə aparılmalıdır. Kolposkopla xarici cinsiyyət üzvünə baxış eyni aparatda, ancaq vulvaya uyğun, xarici cinsiyyət üzvünə uyğun vulvaskopiya biz bu müayinəyə deyirik. Nə zaman aparılmalıdır? Əgər hər hansı bir rəng dəyişikliyi varsa və yaxud da ki, müalicəyə tabi olmayan xarici cinsiyyət üzvündə qaşınmalar varsa, biz xarici cinsiyyət üzvündə də dərmanlarla sınaq qoymalıyıq və patoloji sahə təyin edilir və məqsəd yönlü həmin nahiyədən biopsiya almağımız lazımdır. Yəni, bu məqsədlə biz vulvaskopiyanı aparırıq. Xarici cinsiyyət üzvünün dəqiq diaqnostikası bu artıq bir mənalı olaraq qəbul olunub ki, bu histoloji müayinədir. Yəni, həmin nahiyədən biopsiya götürüb patomorfoloji incələmək lazımdır. Və məsəl üçün xarici cinsiyyət üzvündə bizim şəkillərimiz də vardır. Bir sıra xəstəliklər var ki, bunlar məsəl üçün qaşınmaları bayaq qeyd etdik. Qaşınma olduqda adətən düşünürlər ki,
qaşınmalar hər hansı infeksiya göbələyə bağlıdır və yaxud da ki, yaşlı qadınlarda da qaşınma çox olduqda fikirləşirlər ki, burada əgər xüsusilə də şəkər yüksəkdirsə, xəstədə şəkərə bağlıdır. Amma belə deyil, bu həqiqətən yəni displastik bir proses ola bilər ki, bunu biz vaxtında təyin eləməsək, gələcəkdə xəstəni daha ciddi problemlərlə üz-üzə qoya bilərik. Bu baxımından da əgər xarici cinsiyyət üzvündə müalicəyə tabi olmayan qaşınma varsa, bu da vulvoskopiya ilkin olaraq göstərişdir və onun nəticəsinə uyğun olaraq artıq qərar verilməlidir. Bax belə, dəyərli xanımlar, ekranda nömrələri görürsünüz. Dəyərli Nazlı xanım Avrasiya Hospitalda çalışır, cərrah mama ginekoloq olaraq. Bugün öz problemlərimizi çözürük, belə desək. Hər halda bir saat çərçivəsində nə qədər danışmaq olacaqsa, çalışacağıq onlara aydınlıq gətirək. Bizimlə əlaqə saxlaya bilərsiniz. 012-404-1179 da əlaqə nömrəmiz. Və əslinə qalsa, bəzi müəyyən, belə deyək də, slaytlar var ki, etik qaydaları pozmamaq şərti ilə biz onları... Təəssüflər ki, bəli, bizim sahəmiz elədir ki, biz onları, yəni çox da xəstələr bir şəkil üzərində izah olunarsa, daha yaxşı. Həm görmə yaddaşı var, eşitmə yaddaşından birlikdə, amma sahəmizə uyğun olaraq biz onları çox da göstərə bilmirik. Doğrudur. Eyni zamanda Nazlı xanımın rəsmi Instagram səhifəsi də mövcuddur, əziz xanımlar. Orada dolğun məlumatlar var. Valla, aferin sizə, bilmirəm nə qədər yəni, bu, vaxt tapıb onları məlumatlandırırsınız. Yəni, sırf təsadüfi bir yaranan bir şey oldu. Biz ilkin olaraq istədiyi bu mövzu haqqında marifləndirək xanımlarımızı. Sonra onların istəyinə uyğun olaraq, Doğrudur. Yəni, özləri, yəni bu mövzuda belə Kimi davam etdik. Mən özüm də izləyirəm artıq, sizin səhifənizi. Həqiqətən də hər hansı bir mövzuda bağlı o qədər geniş məlumat verirsiniz ki, o çox önəmlidir. Çünki hər bir xanım İndi bilmirəm nə qədər imkan varsa, hər halda paytaxtda olan xanımlarımız düşünürəm ki, artıq öz ailələrinin, özünün həkimləri var, amma biraz əyalətdə, uzaqda, rayonlarda, uçqa rayonlarda yaşayan xanımlarımız bəlkə də bilgisizdir və ən əsası xanımlarımız heç olmasa ildə bircə dəfə də olsun biz mütləq ginekoloqa müraciət etməliyik. Əgər hələ də bugünə qədər belə deyək də, öz həkiminizi seçməmisinizsə, mən sizə Nazlı xanımı əminliklə məsləhət verə bilərəm, çünki özüm də onu seçmişəm və çox böyük bir məmnuniyyət hissi ilə də bu haqda hər zaman danışam. Çünki istəyirəm ki, həqiqətən də hər zaman doğru ünvana gedək, doğru həkimlərimizi seçək. Təkcə xəstəliklər deyil axı, Nazlı xanım nə qədər ailələrə xoş belə deyək də, xəbərləri ötürüb. Yenidən böyük bir sevinclə yeni bir həyat gətirib, onların adından da sizə təşəkkürümü bildirmək istəyirəm. Halidə xanım telefon xəttimizdədir. Hər vaxtınız xeyir olsun. Validə xanım. Salam, əleykum. Buyurun, Validə xanım, eşidirik sizi. Mən prolaktin haqqında həkimə sual vermək istəyirdim. Bizdə deməli prolaktin 1333 orada göstərilib. Yəni ki, bu prolaktinlə hamilə qalmaq mümkündür, yoxsa yox? Təşəkkür edirəm. Ümumiyyətcə, prolaktin, yəni birinci verdiyi yəni ki, müəssisədə bilmək lazımdır normativ dəyərləri, ona uyğun nə dərəcədə yüksəkdir. Yəni, təbii ki, əgər cüzü qalxmış olarsa, yəni bu ovulyasiya prosesinə, follikulun partlamasına təsir göstərmir. Amma daha çox yüksək olarsa, bunu da müalicə ilə artan dozada dərmanlar verilib, yəni miqdar aşağı salınır və təbii ki, hamilə qalmaq mümkün olur bundan sonra. Əsas, yəni verdiyi laboratoriyada normativ dəyər hansıdır, yəni onu bilməyimiz lazım idi ki, daha dəqiq deyək. Müalicəyə ehtiyacı var ya, yox, böyük ehtimalla ehtiyacı olacaq. Və yəni qısa müddətli dərmanın təsiri ilə prolaktin aşağı salınır və ovulyasiya prosesi gedir. Yəni qala bilər hamilə. Nə gözəl. Hər zaman onun dilindən belə xoş xəbərləri eşidər ki, insan daha böyük ümidlərlə həyatı belə ikəlli yapışmaq istəyir. Təbii ki, hər birimiz ümidli olmalıyıq və ən əsası həkimlərimizi, mütəxəssislərimizi doğru düzgün seçməliyik və sağlam yaşamaq proqramı adından da onu söyləmək istəyirəm ki, biz də çalışırıq sizə sözün əsl mənasında peşəkar həkimlərimizi tanıdaq, çünki hər birimizin buna ehtiyacı var. Sağlam cəmiyyətdə sağlam yaşamaq istəyiriksə, ilk növbədə həkimlərimizi doğru düzgün seçməliyik. Bugün Nazlı xanım bizimlə bərabər, dəyərli xanımlarımız, suallarınız varsa ginekologiya ilə bağlı buyurub bizə zəng eləyə bilərsiniz. Bizim daha çoxlu söhbət edəcəyimiz, toxunacağımız mövzular var. Təbii ki, biz papiloma virusdan da danışacağıq mütləq. Bu artıq proqramımızın ikinci hissəsindən düşəcək, çünki saniyələrdən sonra qısa bir ara verəcək.
Odur ki, zəng eləyə bilərsiniz. Nazlı xanım, biraz öncə də söylədim, cərrah, mama ginekoloq olaraq Avrasiya Hospitalda çalışır. Çox gözəl bir xanımdır. Rahatlıqla onun yanına gedəcək, içimizi tökəcək, danışacaq, bizi rahatlayacaq. Nə problemlərimiz varsa da, insani keyfiyyətləri o qədər yüksəkdir ki, valla, mən sizi bir insan olaraq sizi hədsiz çox sevirəm. Həqiqətən də istəyirəm ki, xanımlarımız doğru ünvana getsinlər. Odur ki, belə, zənglərinizi gözləyirəm. Suallarınız varsa hələ ki, zəng eləyə bilərsiniz. Çünki elə yarım saat proqramımız davam olacaq. Qısa aradan sonra isə bərabərik. Tələbinizlə yarandıq, xidmətimizlə seçildik, etimadınızla böyüdük. Sağlam yaşam üçün qapılarını açan Avrasiya Hospital 6000 kvadrat metrlik qapalı ərazini əhatə edən 50 yataqlı cərrahi stasionar, 15 yataqlı reanimasiya şöbəsi, 4 cərrahi, 2 angiografiya cihazı ilə təchiz olunmuş əməliyyatxana, bütün poliklinik şöbələri özündə birləşdirən, ən nadir cərrahi əməliyyatları icra edən, hər xəstəyə dəyərli qonağı kimi 5 ulduz göstəriciyə bərabər özəl yanaşması və xüsusi şəraiti ilə xidmətinizdədir. Avrasiya Hospitalın təşkilatı dəstəyi ilə sağlam yaşamaq proqramına baxırsınız. Bu dəqiqədən etibarən bizi izləyirsinizsə, xoş gəldiniz, dəyərli izləyicilərimiz. Beləliklə, bugün bizimlə bərabər Avrasiya Hospitalın cərrahı, mama ginekoloqu Nazlı Qurbanova bizimlə bərabərdir. Odur ki, dəyərli xanımlarımız, suallarınız olarsa, bizə zəng eləyə bilərsiniz. Əlaqə nömrəmiz 012-404-11-79-dur. Bizim haradasa bir daha yarım saatımız qaldı. Çox önəmli məsələləri çözməyə çalışacaq. Bu arada nəzərinizə çatdırım ki, dəyərli Nazlı xanım belə bir jest etdi. Hər ayın sonuncu şənbə günü, dəyərli xanımlar, belə deyək də, qəbul ödənişsiz olacaq. Kolposkopik müayinəyə 50%-lıq endirim və eyni zamanda ultrasəs müayinəsinə də 50%-lıq endirim olacaq. Diqqətli olun, yenə də söyləyirəm, suallarınız olarsa bizimlə əlaqə saxlaya bilərsiniz. Belə, indi istərdim ki, biraz papiloma viruslardan da danışaq. Ümumiyyətlə, nədir bu? Papiloma virus, yəni bayaqdan qeyd elədiyimiz bu bədxasəli xəstəlik önü etaplar ki, qeyd elədik. Bunların əsasında papiloma virus infeksiyası durur. Yəni ki, bu virus əsasən cinsi yolla ötürülən bir virus hesab olunur. Və bu xərçəng gönü vəziyyətlərə də, displaziyalara da yəni, əsas səbəb olan papiloma virus infeksiyasıdır. Papiloma virus infeksiyası belə qeyd edim. Uşaqlıq boyunun bədxasəli xəstəliyinin artıq bu təsdiqlənmişdir ki, səbəbi 100% olaraq papiloma virus infeksiyasıdır. Uşaqlıq yolunun və xarici cinsiyyət üzvünün bədxasəli xəstəliklərinin isə 40-50%-ni yenə papiloma virus infeksiyası təşkil edir. Və anal nahiyyənin bədxasəli xərçənginin isə 89%-ni, yəni 90%-ni yenə bu papiloma virus infeksiyasının üzərinə düşür. Ona görə papiloma virus infeksiyası son zamanlarda xanımların ən çox qorxduğu, yəni ən çox diqqət elədiyi artıq bir mövzuya çevrilmişdir. Bu virusun 120-yə qədər növləri vardır. Bəli. Bunların içərisində 40-a qədəri genital nahiyyədə problemlər yaradır. Və bu 40-a qədər növün içərisində də əsas 15-ə qədər tipi onkogen tiplər olur. Və biz təbii ki, hər bir xanım bayaq qeyd elədiyi rutin müayinələrdən danışdıq. Yaxşı olar ki, 35 yaşa qədər də HPV DNA testini ildə bir dəfə, əgər imkan varsa, imkan daxilində HPV DNA testində eyni ilə sitoloji müayinəyə bir yerdə vermələri daha məqsədə uyğun olar. Papiloma virus infeksiyasının əsas yaradacağı problemlər uşaqlı, xarici cinsiyyət üzvündə bunlar, məsələn, vulvada iti uclu kandilomalar. Yəni, kiçik bəzən xanımlar bunu ətxalı və yaxud da zil ilə qarışdırırlar. Ancaq bu, əsasən papiloma virusun 6-11-ci tipləri əmələ gətirir. Və bunlar, çox vaxtı xanımlar bu zil formasında gördükdə düşünürlər, papiloma virus var və yaxud da analiz versinlər. Əslində, daha çox papiloma virusun yaratdığı kandilomanın təhlükəli forması yastı formadır. Uşaqlıq boynunda və uşaqlıq yolunda rast gəlinən yastı forma kandilomadır ki, bunlar, əgər məsəl üçün uşaqlıq boynunda biz kolposkopiya zamanında bunu asanlıqla aşkarlaya bilirik, amma təəssüflər ki, yastı kandiloma, iti uclu kandiloma kimi gözlə görsənən bir vəziyyət, bir xəstəlik deyil. Bunu biz kolposkopik müayinədə və yaxud da həmin nahiyyədən götürülmüş biopsiyanın histoloji müayinə
mühənnəsində aşkarlayırıq. Və yaxud da ki, pap test analizi götürdükdə də artıq əgər analizi kolestozlar aşkarlanırsa, burada bir xəstənin papillomavirus keçirməsini biz düşünürük. Bu baxımından bir daha təkrar eləmək istəyirəm ki, yəni 35 yaşa qədər bu analizi də ildə bir dəfə vermək lazımdır. 35 yaşdan sonra isə əgər öncəki 2-3 negativ cavablar varsa, artıq bunlar 3 il sonradan, yəni ki, hətta 5 il aralığından da vermək mümkündür. Və papilloma, məsəl üçün, bayaq şəkil qoymuşdular, yəni bu məncə maraqlı bir mövzuydu. Bu xanım, deməli, səhv eləmirəmsə 27 yaşlı bir xanım idi. Bu, uşaqlıq boynunda eroziya diaqnozu ilə göndərilmişdi. Ancaq müayinə edən zaman birinci şəkil uşaqlıq boynu eroziya, həmin pseudo eroziya sahəsidir. Ancaq müayinə zamanı bu xəstənin uşaqlıq yolunda, yəni, çoxlu ön, arxa, yan divarlar demək olar ki, tamamilə bir atipik bir görüntüdə idi. Yəni, bunu biz həkim olaraq kolposkopiyada həmin bu mozaikalar təyin eləyə bilirik və həmin nahiyədə artıq toxmalar tamamilə sınaq qoyan zamanı həmən reaksiya verməyə başladılar və xəstənin özünə də vurğuladıq ki, sizdə uşaqlıq boyunu eroziyasından gəlsə belə kontakt qanamaları olur, dəsində şikayəti oydu. Və sizin uşaqlıq yolunuzda bədxasəli xəstəlik önü proses var. Yəni, xəstə nədənsə, yəni sonradan müraciət etmişdi başqa həkimdə, uşaqlıq boynu bu papsimar analizdə vermişdi və həmin histoloji analizdə birinci və ikinci dərəcəli xərçəng gönü hüceyrələr çıxmışdı və düşünmüşdülər ki, artıq uşaqlıq boynunda nəinki kolposkopiya ilə gözlə görsənən belə bir yara var, eroziya var. Yəni, bu atipik hüceyrələr də birinci, ikinci dərəcə buradan qaynaqlanır və uşaqlıq boynu kanizasiya olub götürülmüşdü. Bir il sonra xəstə kontrol, yəni narahatdır, kontrol bir müayinə üçün müraciət edib və təkrar birinci, ikinci dərəcəli atipik hüceyrələr, hətta üçüncü dərəcəyə şübhə olan atipik hüceyrələr çıxmışdı və özü-özlüyündən kolposkopik müayinə üçün təkrar bizə müraciət etmişdi. Və kolposkopik müayinə aparlarkən həmin uşaqlıq yolunda gördüyümüz həmin prosesin bir az daha da kəskinləşməsini biz aşkarladıq. Təbii xəstəyə məlumat verdi. Yəni, burada nəyi çatdırmaq istəyirəm mən nəzərə? Uşaqlıq boynunda görsənən bir yara və histoloji müayinədə birinci, ikinci dərəcəli atipik bir hüceyrə. İlkin olaraq həkim də düşünmüşdür ki, yəni burada həmin yara nahiyəsi. Amma əslində təmiz görsənən, gözlə heç bir dəyişiklik olmayan əsas problem, yəni uşaqlıq yolunda idi bu xanımlarda. Məsələn, uşaqlıq yolunda olması bu daha ağır bir haldır. Çünki uşaqlıq boynunda olarsa biz bunu kəsib götürəcəyik tamamilə. Amma uşaqlıq yolunda olarsa, arxadan düz bağırsaq, öndən sidik səsi, biz vaginanı çıxarıldı. Yəni, bu təbii ki, bildiyim qədər bizdə olunmur, xaricdə olunur. Bundan sonra da cavan bir xanım, yəni bunun cinsi həyatına da artıq son verilmiş olacaq. Bəli. Yəni, buna görə təkrar baxdıq və xarici ölkəyə getdim. Türkiyədə 18 nahiyədən öz dediyinə görə biopsiya götürülmüşdü və bunda ikinci və üçüncü dərəcəli xərçəng gönü bir vəziyyət aşkarlanmışdı və xəstə təkrar müalicə üçün bizə müraciət elədi, yenidən qayıtdı bura. Təbii ki, ikinci, üçüncü çox vaxt, məsəl üçün, bəlkə həkimlərimiz də izləyirsə, yəni düşünə bilərlər nə etmək olar bunu. Biz klinikamızda da geniş, yəni ki, bunu bir reklam xatirinə demirəm, amma həqiqət olaraq da karbon dioksid lazerlə bunların müalicəsi aparılan bildiyim qədər yeganə klinikadır bizdə. Biz bunun müalicəsini aparırıq klinikamızda. Yəqin ki, müalicəyə gələndə bunu mən qeyd edəcəm. Yəni, bu baxımından da bu papillomavirus, təbii ki, bunun səbəbi nə idi bu prosesin? Papillomavirus infeksiyası. Sağalma şansı var mı tamamilə? Təbii ki, əgər yəni, biz artıq bədxasəliyə keçid yoxdursa, yəni bundan öncəki etaplardadırsa, müalicə üsullarımızı düzgün seçəriksə, təbii ki, bunun sağalma ehtimalı var. Xanımın övladı var mı? Xanımın bəli, övladı var. Amma, məsəl üçün, təkrar yarana bilərmi? Bəli, təkrar yarana bilər. Çox zaman, məsəl üçün, xanımlar papillomavirus infeksiya keçirmişəm, mən müalicə aldım, tamamilə sağaldım. Yəni, təəssüflər ki, belə bir şey yoxdur. Ümumiyyətcə, papillomavirusa yoluxduqdan sonra bu virus özünü orqanizmdə 3 cür aparır. 90% hallarda öz-özünə sağalma gedir. Xüsusilə də immun sistem normaldırsa, bu
orqanizm bununla mübarizə aparır, yəni özlüyündən sağalma gedir. İkinci, ola bilər ki, xroniki formaya keçsin, özündə qalsın, amma kimsəni yoluxdurmasın. Üçüncü isə daha agresiv gedə bilər və əks tərəf yoluxdura bilər. Yəni, əsas bu virusun, yəni bu problemlərin əmələ gəlməsində, yəni risk faktorları nədir burada? Birinci olaraq çox eşillik, yəni partnyorun çox olması və yaxud da ki, xanımın yoldaşının partnyorunun çox olması, tək birbaşa özünün partnyorunun çox olmasından söhbət getmir. Siqaretin istifadə edilməsi, məsəl üçün, aşağı sosial-ekonomik bir həyat tərzi varsa, stres varsa, immun depresiv bir vəziyyət varsa, yəni bunların hamısı təbii ki, bir risk faktorudur bu xəstəliklərin əmələ gəlməsi üçün. Bu baxımından, yəni stresdən də, immun sistemdə normal olmalıdır, xanımlar özlərini qorumalıdırlar. Çünki papillomavirus qeyd etdiyimiz kimi, tək uşaqlıq boyunda danışdıq, uşaqlıq yolunda qeyd etdik, amma bundan sonra növbəti şəkilə keçsəydik, bundan başqa xarici cinsiyyət üzvündə də, bəzən bu gördüyümüz şəkildə bir rəngi dəyişmiş, yəni ki, bəli, sanki bir yara şəklində bir görüntüdür və qaşıntı verir. Bunu isə ola bilir bəzən bir sıra infeksiyon xəstəliklərlə bir yara ilə səhv salmaq olur. Amma bu papulyoz boyun xəstəliyidir, bu xərçəngönü bir vəziyyət hesab olunur. Və bunun xərçəngə keçmə şansı 35-40% götürülür və bu xəstəliyin də xarici cinsiyyət üzvündə olan bu cür yara kimi görsənin bu xəstəliyin də səbəbi yenə papillomavirus infeksiyasıdır. Və növbəti şəkilə keçsək, bəzən yaşlı xanımlarda da, xüsusilə postmenopauzal dövrdə də xarici cinsiyyət üzvündə qaşınmalar olur və yaxud da ki, qaşınmadan əlavə nazik bir təbəqədə bir rəng dəyişikliyi ola bilər. Çəhrayı rəngdə və yaxud da qırmızımtıl bir rəng dəyişikliyi olur. Bu da boyun xəstəliyidir və bunu da xərçəngönü xəstəliyi hesab olunur və bunun da bədxasiyyəli xəstəliyə keçmə ehtimalı, yəni ki, 30-35% hesablanır. Ona görə də, bayaq da biz xarici cinsiyyət üzvündən danışanda mən qeyd etdim ki, əgər bir qaşıntı varsa, müalicəyə tabi olmursa, vulvaskopiya edib, yəni mütləq deyil bu xəstəliklər olsun qaşınma. Bu mütləq deyil. Ola bilər hər hansı bir alt geyimə və yaxud da ki, istifadə edilədikləri bezlərə və yaxud da ki, digər kremlərə qarşı reaksiya olsun, o da ola bilər. Amma yenə də bir diqqət çəkməlidir bu qaşıntılar və ilkin vulvaskopiya müraciət eləməlidirlər ki, növbəti etapda nə edəcəklərini vaxtında təyin etsinlər. Bu virus tək, məsəl üçün, uşaqlıq, boyun uşaqlıq yolu və yaxud xarici cinsiyyət üzvü deyil. Perianal və anal nahiyənin də, bayaq qeyd etdim ki, bədxasiyyəli xəstəliklərinin yaranmasının böyük bir hissəsini, yəni 90% əslində kiçik bir hissə deyil. Yəni, bu qədər bir hissəsi də yenə bu papillomavirus infeksiyasının üzərinə düşür. Ona görə təbii ki, bu analizi də vermək, HPV DNA testini etmək və buna uyğun həkim məsləhətlərinə qulaq asmaqları daha önəmlidir. O qədər gözəl anlattınız ki, Nazır xanım, siz indi danışdıqca fikirləşirəm ki, biz xanımlarımızın həqiqətən də işi çox zordur bu həyatda. Bəli. İstənilən halda təbii ki, hər birinizə sağlam həyat arzulayıram, amma yenə də vaxtaşırı, bax, bu kimi problemlərlə üzləşməyək deyə həkimə müraciət etmək lazımdır. Hər bir xanımın, hər bir qadının özünün bir həkimi olmalıdır ki, mütləq ən əsası müəyyən vacib olan belə deyək də, müayənə üsulları varsa, onlardan biri kolposkopik müayənəsidir, skrining testlərdir, hər halda bir sürü müəyyən digər müayənə üsulları yəni, da var. Yəni, əslində bu alt genital sistem bu xəstəliklərindən qorunmaları üçün, yəni ildə bir dəfə sitoloji, pap test analizinin verilməsi imkan olarsa, kolposkopik müayənə birlikdə aparlarsa, pap testin təbii ki, informativliyi daha da artar. Bu baxımdan da xanımlarımıza da bir şans verilir, maddi durumları imkan verməyən ayda bir dəfə, yəni bayaq qeyd elədiyimiz bizim o endirimli xidmətlərimizdən də yararlana bilərlər. Kömək eləməyə çalışarıq təbii ki. Və yəni əsas bu müayinələrdə əslində böyük bir vaxt da tələb etmir. Yəni ildə bir yarım saat vaxtlarını özlərinə ayırarsa, hansı müayinə üsulu həmin pasiyentə həmin anda gərəklidir. Dəyərli izləyicilərimiz, bu fürsətdə Nazır xanım sizə yaradır. Hər ayın sonuncu şənbə günü kolposkopik müayinəyə 50% endirim var, ultrasəs müayinəsinə 50% endirim var və sadəcə olaraq gəlib öz problemini söyləmək üçün, yəni qəbulu üçün də sizdən heç bir belə deyək də, pul alınmayacaq, ödənişsizdir.
Bu məlumatı tez-tez söylədim ki, hər kəs yararlana bilsin. Hər ayın sonuncu şənbə günü Avrasiya Hospitalı Nazı xanımın qəbuluna gələ bilərsiniz. Belə, bir söhbətimizi davam etdirək. Əslində, papillomavirusun həqiqətən də danışdıqca Həsabları insan dəhşətə gəlir ki, nə qədər... Məsələn, baş boyun xərçəngin də 5% papillomavirus infeksiyasının üzərinə düşür. Yəni, tək ginekoloji genital nahiyyə deyil. Ona görə təbii ki, çalışmaq lazımdır ki, yəni, nə qədər özümüzü qorusaq da, hər istənilən halda hər birimiz risk faktoru. Bəli. Nə üçün? Çünki artıq... Bu virus ümumiyyətcə Azərbaycanda deyil, ümumi dünyada artıq çox geniş yayılmış bir virusdur. Ona görə, bayaq mən ilkin tezə verilişimizə başlayanda qeyd elədim ki, statistikaya görə, yəni qadın ölümünə səbəb olaraq birinci yerdə uşaqlıq boynu xərçəngi durur. Bunun da 100%-lıq səbəbi artıq təsdiqlənib ki, papillomavirus infeksiyasıdır. Burada böyük Buradan, bir məsuliyyət də əks cinsi nümayəndələrin üzərinə düşür ki, onlar da artıq yəni, həyatlarında olan xanımların nə qədər önəmlidirlərsə, onlara qarşı olan münasibətindən bəlli olacaq ki, diqqət yetirməlidir. Kişilərin, bunu da qeyd edim ki, Xədicə xan, papillomavirus tək qadınların deyil, kişilərin də xarici cinsiyyət üzvü xərçənginin 50%-ni papillomavirus infeksiyası təşkil edir. Ona görə tək xanımları yox, özləri üçün də təbii ki, virustan qorunmaları önəmlidir. Bax belə, bugünkü proqramımızı diqqətlə izləyin, dəyərli izləyicilərimiz. Suallarınız olarsa 012-404-1179 nömrəli telefona zəng eləyə bilərsiniz. Nazlı xanım hələ ki bizimlədir. Hamilələrdə necədir vəziyyət? Hamilələrdə, hamilələrdə ümumiyyətcə həm immun sistem nisbətən azaldığından, həm qarmonal balans dəyişdiyindən, hamiləlikdən öncə əgər papillomavirus infeksiya keçirmişsə, bu ən çox xarici cinsiyyət üzvündə iti uclu kandilomalar, çox saylı iti uclu kandilomalardan özünü biruzə verir. Ümumiyyətcə, belə deyək, əgər xanım bir hamiləlik planlama bir yəni fikri varsa, hamiləlikdən öncə ailə planlamasından keçərkən bəzi biz necə ki analizləri verdiririk hamilələrə. Eyni zamanda da uşaqlıq boynundan ən azından bir pap smear sitoloji müayinə vermələri məsləhətdir. Çünki əgər uşaqlıq boynunda hər hansı bir atipik proses varsa, öncədən bunu müalicə edib sonradan hamilə qalmaları daha önəmlidir. Yox, əgər hamiləlikdən öncə, məsəl üçün, xanımlar bu müayinədən keçməmişdirsə və hər hansı bir narahatçılıq yaranmışdırsa, hamiləliyin ilk birinci ayında, yəni bu pap smear analizini verə bilərlər. Əgər pap test analizində hər hansı bir atipik proses çıxarsa, bunu 3 aydan tez olmayaraq, yəni hər 3 aylığında hamiləliyin bu analizi təkrarlamaq lazımdır. Əgər 2-ci dərəcə və yaxud da 3-cü dərəcə displaziya, xərçəng yönü bir vəziyyət çıxarsa analizin nəticəsində, artıq 28 həftəsində bir uşaqlıq boynunda həmin nahiyyədən biopsiya almaq lazım gəlir. Və bu cür xəstələrdə yəni hamiləlik zamanı müdaxilə etmək lazımdırmı? Yəni xərçəng yönü bir vəziyyətdirsə, displaziya etapındadırsa, təbii ki, müdaxilə etməyə ehtiyac yoxdur. Gözləmək lazımdır. Doğuş bitdik, başa çatdırdıqdan sonra doğuşu 6 həftə sonra artıq ginekoloquna müraciət edib ətraflı, yəni kolposkopiya və yaxud da biopsiya bu müayinələri apararaq diaqnozunu dəqiqləşdirib onun nəticəsinə uyğun müalicə almalıdırlar. Qaldı ki, məsələn, hamilələrdə bayaq qeyd etdik çox saylı kandilomaların əmələ gəlməsi. Bunları bəzən hamiləlik dövründə, yəni bu şəkildə buraxırlar, son hamiləlik başa çatsın, sonradan müalicə olunsun. Və yaxud da ki, hamiləlik dövründə bəzi müalicə üsullarından bunlar aradan qaldırılır. Biz ən çox, mən hansı sualla rastlaşıram? Məndə papillomavirus infeksiyası var, mən doğuş edə bilərəmmi? Uşağıma bir problem olarmı və yaxud yoxmu? Və yaxud da kandiloma var, mən təbii doğuşa gedərəm ya yox? Ümumiyyətcə, onu qeyd etmək istəyirəm ki, papillomavirus infeksiyasının olması təbii doğuşa əks göstəriş deyil. Yəni, papillomavirus keçirmişsə xəstə, əgər heç bir şikayət yoxsa, təbii ki, təbii doğuşa gedə bilərlər. Uşaq yoluxa bilərmi? Yoluxa bilir. Yəni, konyuktivanın qırtlağın papiloması yarana bilər. Bu olmasın deyə 37 həftədən sonra, 37-38-ci həftədə bir həkimləri tərəfindən uşaqlıq yolunu sanasiya, bir 7 gün ərzində sanasiya edici şamlardan istifadə edə bilərlər. Təbii ki, təbii doğuşu başa çatdıra bilərlər. Bu, yəni, keysəriyyə əməliyyatına göstəriş deyil papillomavirusunun olması. Keysəriyyə əməliyyatına və yaxud da ki, kandilomalar var. Məsəl üçün, bir lazer üsulu ilə
həmin kondilomalar aradan götürüldüsə, yenə təbii doğuşa gedə bilərlər. Təbii doğuş nə zaman olmaz? Yəni, keysəriyyə əməliyyatına nə zaman getməlidir hamilə qadınlar? Əgər uşaqlıq boynunda, uşaqlıq yolunda böyük ölçülü kondilomalar varsa və doğuş zamanı bu ana və döl tərəfdə ciddi problemlərlə rastlaşacaqlarsa, təbii ki, bu zaman təbii doğuşa buraxmaq olmaz. Bunun üçün yəni keysəriyyə əməliyyatına getmək lazımdır. Amma bir papiloma virus keçirmişsə, anamnezində varsa, yəni bu xəstə təbii doğuşa rahat gedə bilərlər. Çox vaxtı qorxurlar, yəni ki, bir problem ola bilər, heç bir problem ola bilməz. Bu qədər. Suallarınız olarsa bizə müraciət edə bilərsiniz. Nazlı xanım Avrasiya Hospitalda çalışır. Yenə də söyləyəcəm, hər ayın sonuncu şənbə gününə dəyərli izləyicilərimiz konsultasiya sizin üçün, əziz xanımlar, ödənişsiz olacaq. Ultrasəs müayinəsinə və kolposkopik müayinəyə də 50%-lıq endirim olacaq. Bu uzun müddət yəqin ki, belə davam olacaq. Bu, yəqin ki, inşallah qismət olarsa, biz daim edərik ki, heç olmazsa ayda bir dəfə, yəni mən öz adımdan həm bir klinika rəhbərliyi olaraq onlar da bir xeyriyyətçi bir məqsədlə xanımlarımıza təbii ki, davamlı olaraq xidmət göstərmək istəyərik. Çox sağ olun. Vəfa xanım telefon xəttimizdədir. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, Xədicə xanım. Buyurun, eşidirik sizi. Sizi də salamlayıram, həkiminizi də salamlayıram. Sağ olun. Həkimə sualım var idi. Uh-huh. Sualım ondan ibarətdir ki, pap testlə pap virus eyni bir şeydir? Yox, pap virus, aha, aydındır, sağ olun. Pap test başqadır, papiloma virus başqadır. Papiloma virus bu, bayaq da qeyd elədim, əsasən cinsi yolla bulaşan, keçən bir virusdur, infeksiyadır. Belə deyə, bir virusdur. Ancaq pap test isə bu uşaqlıq boynundan bir yaxma şəklində toxmalar üst təbəqə götürülür, əşya şüşəsinin üzərinə yaxılır və həmin toxmada gedən proseslər, yəni xərçəng yönlü bir proses varmı, bir şübhəli vəziyyət varmı, bunu mikroskop altında morfoloqlar dəyərləndirilir. Yəni bu pap test bir analizdir. Hı-hı. Amma papiloma virus isə bu virusdur. Yəni papiloma virus keçirdikdən sonra orqanda, məsəl üçün uşaqlıq boynunda bir dəyişiklik varmı, yoxmu, bunu pap testlə ilkin olaraq biz təyin edirik. Bunlar tamamilə ayrı, yəni fərqli bir şeylərdir. Yeri gəlmişkən, onun başqa bir yanaşı simptomları ola bilərmi? Xərçəng yönü vəziyyətlərimi çox təəssüflər olsun ki, yəni bu displaziyalar heç bir klinika ilə özlərinin bir üzə vermir və yaxud da səbəbsiz axıntılar ola bilər. Amma əksər hallarda bunlar bədxasəli xəstəliyə çevrilənə qədər heç bir klinika ilə özlərinin bir üzə vermirlər. Sadəcə olaraq ya profilaktik məqsədlə xanımlar müraciət etdikdə və yaxud da ki, yəni ki, həkim müayinə edən zaman, əgər bir kolposkopiya əlinin altında varsa, şübhələnərsə, bir baxarsa, həmin zaman, yəni bunu biz xərçəng yönü və bu displaziyalar, bu yəni ki, morfoloji, patomorfoloji bir diaqnoz olsa da, kolposkopiya zamanı biz bunlara uyğun olaraq dəyişikliyi artıq toxmalarda təyin edə bilirik. Və şübhələnib həmin nahiyyədən biopsiya alıb diaqnozumuzu dəqiqləşdiririk. Yəni, bunu ancaq həkim adi, yəni gözlə müayinə zamanında bu displaziyaları təyin etmək mümkün deyil. Hı-hı. Bir eroziya olarsa, kista polip olarsa, bu gözlə görsənər. Amma displaziyalar, baxarıq ki, uşaqlıq boynu tamamilə təmizdir, amma orada, yəni hətta ikinci, üçüncü dərəcəli, yəni karsinoma institutuya kimi ola bilər. Bu baxımdan bu skrinik müayinələr məsləhətdir xanımlara. Həkimin üzərinə bir məsuliyyət düşürdü, eləmi? Təcrübəli olmalıdır ki... Həm birinci olaraq biz həkimlərin üzərinə məsuliyyət düşür ki, yanımıza gələn xəstələri də marifləndirək, bu haqda məlumat verək. Bəzən xəstələr yanlış anlamasın. Bu demək deyil ki, həkim başqa məqsədən nə üçünsə deyil. Bu bizim birinci ilkin borcumuzdur, xəstələrimizi marifləndirək ilk fürsətdə bunları. Çünki bayaq mən başlanğıcda niyə qeyd etdim ki, yəni uşaqlıqda, yumurtalıqda olan problemləri bir ultrasəs müayinəsindən edib bunları özləri həkimsiz də təyin etdirə biləcəklər. Hı-hı. Amma bunlar isə bəli, ilkin bizim üzərimizə düşür. İkinci məsuliyyətsə artıq xəstənin özünə qalmışdır. Çünki əgər həkim ona məsləhətini vermişsə, yəni skrinik müayinədən keçməzsə, belə ciddi problemlə qarşılaşarsa, yəni ikinci məsuliyyət onun öz üzərinə düşmüş Çünki biraz olur. Öncə söylədiniz ki, əgər bir xanım müayinəyə gəlibsə və baxışda heç bir problem yoxdursa, bəli. Yəni, təbii ki, həkim əvvəlcədən onu qeyd etməsə və yaxud da ki, məsləhət görməsə ki, bəlkə bir skrinik müayinələrdən keçmək lazımdır və yaxud da ki, təbii ki, o bilməyəcək. Onu ilkin olaraq biz marifləndirməliyik, biz onları xəstəyə. Təbii ki, ilkin məsuliyyət bizdən başlamalıdır.
odur ki, dəyərli xanımlarımız, özümüzə qulluq etməyin birinci başlıca səbəbi odur ki, biz sağlam olmalıyıq və hər birimizin də özümüzün bir ailə həkimi olmalıdır. Mütləq bir ginekoloqumuz olmalıdır. Əgər bugünə qədər hələ ki, belə deyək də, ehtiyac duymamışsınızsa və yaxud da ki, hələ seçim qarşınızdasınızsa, bugünkü proqramımızı izlədikdən sonra düşünürəm ki, Nazlı xanımı artıq öz ailə həkimini belə deyək də, qəbul edəcəksiniz. Çünki həqiqətən də peşəkar həkimdir, insani keyfiyyəti yüksəkdir və öz sahəsində həqiqətən də çox dəyərli mütəxəssislərimizdən biridir. Mama ginekoloq cərrah olaraq çalışır Avrasiya Hospitalda və hər ayın sonuncu şənbə günü sizləri ödənişsiz olaraq konsultasiya qəbul etməyə hazırdır. Ultrasəs müayinəsi və kolposkopik müayinələrə də 50%-lik endirim olacaq. Hər halda biz bugün müəyyən məsələlər ətrafında danışmağa çalışdıq və sayənizdə bilgiləndirməyə çalışdıq. Həm özümüz öyrəndik, bilmirəm, nə qədər məlumatlı olduz yoxsa yox. Nazlı xanımın rəsmi Instagram səhifəsi də var. Necə gedir Nazlı xanım? Dr. Doktor. Aha, doktor Nazlı Qurbanova. Aha. Instagram səhifəsindən də onu izləyə bilərsiniz. Dolğun məlumatlar var. Bütün belə deyək də xəstəliklərinə ətraflı məlumatlar yerləşdirilib. Və suallarınız olarsa zəng eləyə bilərsiniz. Ekranda da nömrələri görürsüz. Yavaş-yavaş yekunlaşdırırıq, amma sağollaşmırıq. Çünki maraqlı xəbərlərimiz var. Gəlin bərabər izləyək. Hindistan alimləri araşdırmalar zamanı aşkar ediblər ki, qara istiotun tərkibində olan piperonal maddəsi bədən çəkisini, orqanizmdə piyin miqdarını və şəkərin səviyyəsini azaldır. Həmçinin ədviyyat sümükləri də möhkəmləndirir. Alimlərin fikrinə görə piperonal piylənmə ilə bağlı olan bəzi genlərin aktivliyini azaldır ki, bu da arıqlamağa kömək edir. Bundan əlavə, aparılmış araşdırmalar həmçinin qara istiotun xərçəng əleyhinə təsirini də təsdiq edib. Qara istiotu qidaya əlavə etdikdən əvvəl üyütmək və qidaya hazır olana yaxın əlavə etmək daha faydalı hesab edilir. ABŞ-ın Illinois Universitetindən bir qrup mütəxəssis bahalı kosmetik əməliyyata ehtiyac olmadan üzü cavan saxlamağın üsulunu tapıblar. Mütəxəssislərin fikrincə, bunun üçün gün ərzində yarım saat üz gimnastikası etmək kifayətdir. Bununla bağlı təcrübələr 20 həftə müddətində 40-65 yaş arası qadınlar üzərində aparılıb. Təcrübə müddətinin əvvəlki həftələrində qadınlar mimika ilə bağlı 32 növ hərəkət yerinə yetirib, daha sonra 30 dəqiqəlik üz gimnastikası ediblər. Bildirilir ki, bu müddət başa çatdıqdan sonra qadınların üz cizgiləri təcrübədən öncəki dövrlə müqayisədə daha cavan görünüb. Odur ki, üz gimnastikası etməklə siz də gözəl görünüşə sahib ola bilərsiniz. Bu da bizim maraqlı xəbərlərimiz oldu. Dəyərli izləyicilərimiz, bugün mama ginekoloq cərrah Nazlı Qurbanova bizimlə bərabər idi. Avrasiya Hospitalında çalışır və bir daha bu aksiyanı nəzərinizə çatdırım ki, hər ayın sonuncu şənbə günü Nazlı xanımın konsultasiyası siz xanımlar üçün ödənişsizdir. Deməli, ultrasəs müayinəsi və kolposkopik müayinəyə də 50%-lik endirim var. Bundan gözəl bir xəbər ola bilməzdi bugün üçün bizə və Təbii ki, bugünkü mövzumuz bəlli oldu. Sabah biz nələrdən danışacağıq və proqramımızın qonağı kimdir, bilmək istəyirsinizsə, anonsları bərabər izləyək. Keçirilən müxtəlif xəstəliklərin gözlərə verdiyi fəsadlar, qlaukoma, katarakta, çəp gözlük və bir çox göz xəstəliklərinin müasir üsullarla diaqnostikası və müalicə üsulları. Bütün bunlar haqqında Avrasiya Hospitaldan dəvətli oftalmoloq həkim Şahin Novruzlu danışacaq. Avrasiya Hospitalının təşkilatı dəstəyi ilə həftə içi 5 gün sağlam yaşamaq Xədicə Əsənan qızının təqdimatında saat 12:30-da İctimai kanalda. Şahin doktor sabah bizimlə bərabər olacaq. Sabahki proqramımız da çox maraqlı olacaq. Çox dəyərli həkimlərimizdən biridir həqiqətən də. Düşünürəm ki, sabah da çox maraqlı məqamlar açıqlanacaq. Odur ki, diqqətli olun, suallarınız varsa elə bugündən hazırlaşa bilərsiniz. Belə, yavaş-yavaş yekunlaşırıq. Bugünkü proqramımızı izlədiyinizə görə sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, Nazlı xanım, gəldiyinizə görə. Sizin özünüzə can sağlığı arzulayıram. Hər zaman belə gözəl, təravətli qalın və hər zaman bizimlə olun, sayənizdə biz də
bilgilənirik və bir daha bu aksiyanı nəzərinizə çatdırım ki, dəyərli xanımlar, hər ayın sonuncu şənbə günü Nazı xanımın qəbuluna ödənişsiz olaraq düşə bilərsiniz konsultasiya üçün. Demək, ultrasəs müayinəsi və kolposkopik müayinəyə də 50% endirim var. Hər birinizə sağlam həyat arzulayıram, sağlam yaşamaq arzulayıram. Özümüzə diqqət yetirək, vaxtaşırı testlərdən keçməyi unutmayaq ki, sağlam olaq. Belə Özünüzə yaxşı baxın, qismət olarsa sabah yenidən bərabərik. Sonda hər birinizə təşəkkür edirəm. Çox sağ olun ki, bizimləsiniz.